Hür İmam Hüseyin'i tanıyırdı. Niz Allah rahimledi. Dostları da Allah'ın dostu da. Hürrün İmam Hüseyin hakkında tesevvürü düz idi. 1400 ildir danışılır ya cinayet olup Kərbəlada. Onun səbəbkarı bilirsiniz kimdi? Hürdü. Hür saxladı İmam Hüseyin'i Kərbəlada. İmam Hüseyin uzaqlaşsaydı Kufədən onlar gəlib çata bilməyəcəkdi. İmam dedi, bırak gedim. Əsəbləşdi imam dedi, anam matəmində ağlasın hür. Bırak məni çıxım gedim. Kaş imamla vuruşardı. Vuruşsaydı min nəfərli dəstəydi. İmam onları məğlub eləyəcəkdi. 72 nəfərlə də olsa. Mühasirəyə aldı. İmam dedi, onlar birinci vuruşmasa biz vuruşmayacağıq. Gözün neynədi? Saxladı ki, o birilər gəlib çıxsın. Saxladı, məttəl qoydu. Vaxt tutdu ki, Şimir geldi, Ömer Sət geldi, çattı. Çattı. İndi bu peşman olub. Dedi, gedirəm üzr istəməyə. Dedilər, nə üzr? Sən üzr istəməyə gedirsən, bu hadisədən sonra, dedi, siz tanımırsınız bunları, bu ailəni tanımırsınız. Mən tanıyıram. Adama deyərlər, peşmansan, qaç git gözünə görsənmə. Sən Zeynəbin üzünə necə baxacaqsan, onu qorxutmuşsan sən. Sən uşaqların üzünə necə baxacaqsan. Dedi, siz tanımırsınız Hüseyni. Belə ailədir ki, düşmən də tanıyırdı. Mervan təqib olunanda gəldi İmam Səccadın evinə. Cəludi İmam Rıza'nın evini qarət eləmişdi. Ama bir xahişini yerinə yetirmişdi. Dedi, evə daxil olma, nəyim var özüm gətirirəm. İmam getdi, evi bütün nəyi vardı, götürdü, gəldi, verdi ona. Cəludini edam eləmək istəyəndə İmam Məmundan xahiş elədi ki, onu mənə bağışla. O mənim sözümü yerə salmadı. Bilirsiniz onun hadisəsini. Hür Həzrəti Zəhranı tanıyırdı. Elə ki İmam Hüseyin dedi, hür anom matəmində ağlasın. Dedi, sizin ananız Fatimə-i Zəhradır. Mən heç onun adını dilimə gətirməyə ləyaqətim yoxdur. Mən deyirəm, bəlkə de İmam Hüseyin baxdı ürəyində dedi, bərəkəllah hür. Bu mərifətvə. Oğluna dedi, gedirəm üzr istəməyə. Oğul dedi, ata necə üzün gəlir? Bir üzrlə qurtaracaq. Dedi, mən tanıyıram, mən üzr istəyəcəm, İmam Hüseyin məni bağışlayacaq inşallah. Başına torpaq tökdü. Çarıqlarını boynundan astı. Fikirləşir ki, gedim üzrxahlıq eləyim. Amma hür, sən də Hüseyni tanımamsan. Sən də tanımamsan. Sən fikirləşirsən ki, gedim üzr istəyim, bağışlayar. Sən gələndə, Hüseyin səni uzaqdan görəndə heç qoymadı ağzı açasan. Dedi, irfə ərəsək, başı qaldır, bizim qapıya baş aşağı gəlmə. Sən də tanımamsanmış. Sən də bilmirsənmiş nə qədər rəhəmlidir. Əliyəşbəri göndərdi ki, get onu bağrıva bas. Heç nə olmayıb elə bil. Hür də İmam Hüseyni elə müdafiə edirdi ki, elə bil ki, əvvəldən yanında olub. Bu cürət səndə hardandır? Yaxşı, get hələ bir küncdə dayan, xəcalət çək də. Hür deyərdi bizə ki, siz tanımırsınız, bu qədər sinə vurursunuz, İmam Hüseyni tanımırsınız. O elə məni qarşıladı ki, elə bil onun ailəsinin üzvüyəm mən. Ona görə mən bu cürəti tapdım. Hür bilirsiniz nə deyərdi? Deyirdi düşmənə. Gelir düşmənə deyir ki, utanmırsınız siz Fatimənin oğlu ilə döyüşürsünüz. Hür, neçə gün qabaq Hüseyin sənə bu sözləri deyirdi. Yadından çıxıb Hürrün. Hür deyir, necə yəni, mən Hüseynin yolunu bağlamışam. Bağışlayanda belə bağışlayırlar ki, özündən də unuttururlar, özünü də yadından çıxardırlar. Sən neynədin ya Abu Abdillah? Necə möcüzə elədin? Elə ki, Hüseyin məni sinəsinə sıxdı, mən unutdum ki, onun yolunu kəsmişəm. Bir dənə də söz deyim, ürəyinizə təsir eləyər. Ramazan ayında günahkarları görmüş, yalnız günahkarlıqda. Ramazan ayında günahkarlar bir küncdə dayanır. Məhərrəm ayında girir sinə vurur. Bu cürəti İmam Hüseyin verib bizə. Küz, ürəklə girir meydana sinə vururuq. Bu cürətdir də, bu cürəti İmam Hüseyin verib. Amma tez dedi hürrə, hür get meydana, saxlamadı.
Ya Abdullah, hamını ləngidirdin, niyə hürrə dedin, get döyüş? Çünki belə cavab verər deyən ki, xəcalət çəkər Zeynəbi görsəm. Qoy tez getsin ki, gözü Səkinənin gözünə sataşmasın. Utanar, istəmirəm mənim mehmanımdır, xəcalət çəksin. Bu gecə vaxtı uzatmadan Seyidə verəcəm sözü Qasimlə Abdullaha təvəssül edirik. Hər il olduğu kimi. Qasim İmam Həsənin oğludur. 13 yaşda uşaq gecə, aşura gecəsi hamı sevinir, bu qəmlidir, dizin qucaqlayıb oturub. Dedilər, nə olub sənə? Dedi, sözüm mən əmmə deyəcəm mən. Əmmə sözüm var. Gəldi oturdu İmam Hüseynin yanında, dizlərini qucaqladı. İmam deyir, gördü ki, o söz demək istəyir, ədəb imkan vermir. Baxdı ona, dedi ki, ay mənim qardaşımın balası, nəsə sözüm var deyəsən. Dedi ki, əmi siz dedi, sabah hamı şəhid olacaq, mən narahatam, görəsən mənə də qismət olacaq ya yox. İmam soruşdu, keyfəl mautəyindək, ölümə münasibətin necədir? Dərhal dedi, əhla minəl əsəl, şəhadət şəhidliyi mənim üçün baldan da şirindir. Qorxuram, mənim əlimdən çıxar bu neymət. İmam ağladı, dedi, ağır bir dərdə düçar olandan sonra sən şəhid olacaqsan. Səhərsi gün gəldi, İmam səndən icazə istəyir. Bilmirəm, niyə görə tarixdə bu qəribə bir haldır. İmam sən ona dedi, yox, icazə vermirəm sənə. Deyir elə ki, dedi, icazə vermirəm. Düşdü, əllərindən öpdü. Düşdü, ayağından öpməyə, imam deyir, onu qaldırdı, bağrına bastı. Qucaqlaşdılar, qaldılar. Bir müddət sonra bir cür vasitə ilə icazə aldı, imamın əlindən çıxdı, icazə ilə getdi meydana. Düşmən yazır ki, 14 gecəli ay kimi cavan oğlan gəldi meydana. Əyninə zireh tapılmamışdı. Dedi ki, o kəs ki, onu öldürmək istəyirsiniz, o mənim əmim Hüseyndir. Onu siz öldürmək istəyirsiniz. Mən Həsən oğlu Qasiməm. Danışdı, danışdı. Deyir, namərdlər hücum elədilər. Çox şücaətlə vuruşdu. 100 nəfər mühasirəyə almışdı. Çağırdı ki, va əmma. Ey əmim. Deyir, yazırlar ki, İmam Hüseyn işıq sürəti ilə özünü çatdırdı. Toz qalxdı. Gördü ki, zərbə vurublar Qasimə, düşmən qaçdı Qasim İmam Hüseynin dizinin üstündə. Ayaqlarını deyir, yerə vurur, əmsini çağırır. İmam Hüseyn ağlaya-ağlaya dedi ki, mənim üçün çox çətindir, səni bu halda görüm, kömək eləyə bilməyim. Ayaqların qaldırıb vururdu. Elə o halda dünyadan getdi, ruhu bədənindən ayrıldı. Bir dənə də İmam Hüseynin yetim, İmam Həsənin yetim uşağı vardı, onun adı Abdullah idi. İmam Həsən bibisi Zeynəbə tapşırmışdı ki, bu uşağı qoyma meydana gəlsin. Xanım Zeynəb bərk yapışıb onun əlindən qoymur. Heç yana buraxmır. Amma bir söz nə zaman idi? Zaman o zaman idi ki, deyirlər ki, İmam Hüseyni ziyarətdə var ki, daşı olan daşla vurdu, nizəsi olan nizə ilə. Bəziləri qoca kişilər var idi, əsa ilə vururdular İmam Hüseyni. Deyir, attan yerə düşəndə, dedi, əmamim muğisin yuğisuna, Hüseyin dedi, bir nəfər yoxdur bizə pənah versin. Heç kəsdən səs çıxmayanda səs çıxmadı. Xanım Zeynəb əlini başına qaldırdı, dedi, yağı yasəl müstəqisin, ay pənahsızların pənahı. Bunu deyir deyəndə, uşaq Zeynəbin əlindən çıxdı, vallah, la, ufariqu əmmi, and olsun Allaha əmimdən ayrılmaram. Qaşdı, deyir, özün saldı İmam Hüseynin bədəninə. İmam Hüseynin son nəfəsləridir. Birdən gördü ki, qardaşının oğlu gəlib sinəsinin üstünə. Bir nəfər namərd gəldi, İmam Hüseynin başını kəsmək istəyirdi. Qılıncı qaldıranda bu dedi ki, and olsun Allaha qoymaram əmmin başını kəsəsiz. Qolunu verdi, yazırlar, qolu düşdü İmam Hüseynin qucağında. Deyir o, uşaq İmam Hüseynin qucağına düşüb, Allah imtihanların çəkmir Hüseynindən. Axır nəfəslərində yenə imtihan göndərib. Deyib, baxdı İmam Hüseyn zəif səslə dedi ki, ay mənim qardaşımın balası, səbr elə az qalıb, çox az qalıb. Bir şey yazırlar ki, elə ki qılınc sümüyünə dəydi, sümüyünün səsi gələndə, va ummah dedi, dedi, ay ana, bilmirəm xanım Fatimə-i Zəhranı çağırdı ki, oxşar idi dərdləri, ya da öz anasını. Əla lənətullah, ələl qovmiz zalim.